Şaxta bahar aldı. Mən Finlandiyalı. Şaxta bana laq gəlir. Yeni ildə. Santa Claus'la şaxta bal fərqi nədir? Biri cavandı, biri qoca. İdmançılardan kim şaxta boya oxşayır? Radik. Bəs qar qıza? Fatimat. Qar qızın peşəsi nədir? Şaxta oyanda dayanmaq. Ona göz qulaq olmaq. Qocadaq. Yeni il mahnısı bilirsən? Yeni il gəldi o mahnı. Şaxta boya şaxta gəl. Şaxta boya şaxta can, haradasan bu vaxta can. Çox çağırmışsan şaxta banı. Şənliyəzada gedirdi, məktəbdən verirdilər. Orada çağırırdı üç dəfə şaxta boya. Gəlirdi, işıqlayandır, yol kan işıqları. Nə istəmişsən şaxta boyadan? Bir də şey istəmişəm. Maşın istəmiş, gəlməmiş. Şaxta boy yoxsa Santa Claus? O bir də məyəliş var deyə. Deyirdi, Santa Claus-dur. Deyir, Santa Claus kədəyir, mən də ona deyəmirəm. Qar adam yoxsa qar qız? Qar adam. Şaxta çünki onunla əlləşib vuruşurdum, düzəldirdim. Necə düzəldirlər qar adamı? Qardan. Bir dənə yekə yumru düzəldirsən, altına qoymaq üçün. Bir dənə orta, bir dənə də baş. Bir dənə də çubuq qoyursan əlinə. Qardan səhəti yoxsa aş? Aş. Aşa nə vururlar? Düyü. Yeni şifrəsin əvəz olunmaz yeməyi səncə hansıdır? Stays. Ancaq çoban saldı. Rahatdır. Qarın dadına baxmısan? Ha, yedizdir. 3-4 nəfər basdırmışdı. Necədir dadı? Yaxşı idi. Dünya Azərbaycanlıların həmrəylik günü münasibəti ilə və yeni il münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm.